İnternet resurslarında ve sosyal şebekelerde Naxçıvan Muxtar Respublikasında keçiriləcək toy şənliklərində yemək verilməyəcəyi, qonaqlara yalnız çay və şirniyyat təklif edəcəyi barədə həqiqətə uyğun olmayan məlumatlar yayılıb. Naxçıvan Muxtar Respublikasının Bakı şəhərində daimi nümayəndəliyindən bildirilib ki, bütün bu məlumatlar əsassızdır. Ölkə üzrə qəbul olunmuş pandemiya qaydalarına uyğun olaraq 2021-ci il iyulun 1-dən mövcud tələblər əsasında Naxçıvan Muxtar Respublikasında da toy və digər şənlik mərasimləri toy qaydalarına uyğun keçiriləcəkdir.